Müğənni və bəstəkar Murad Arif şou məkana açıqlamasında bir daha heç bir müğənniyə mahnı verməyəcəyini açıqlasa da, deyəsən, fikrini dəyişib. 3 ildir sandığında saxladığı Yalnız Səni Gözlədim mahnısını Murad Dilarə Kazımova ilə bərabər duet şəklində ifa edib. Üstəlik duetə klip də çəkilib. Müğənnilərə ümumiyyətlə mahnı yazmağı bir kənara qoyan müğənni və bəstəkar Murad Arif belə görünür ki, işin içində özü varsa, deməli yazdığı mahnını paylaşa bilərmiş. Başqalarına yazmayacağam. Yox, duet oxumaca deməmişəm. Deməmişəm, başqasına yazmayacağam. Sözümdə sizə dururam da, öz duetimdir də, Dilarə ilə mənim duetimdir. Başqalarına mahnı yazmıram axı. Dilarə ilə bir yerdə hesab elədim ki, bu 14 fevralın öz mahnısı olsun. Yalnız səni gözlədim, 3 illik gözləntidən sonra axır pişığızı gördüm. Duet həmkarını axtarırdım sanki. Mahnını dinlədim, onun obrazından Dilarənin obrazı gözümün qabağına gəldi. Onun pərişan dağınıq saçları, onun rocker keçmişi ki var. Bu mahnının harayına tamamladı kimi. Murad müğənni həmkarları tərəfindən ona ancaq fantastik təkliflər olarsa mahnı bəstələyib verəcəyini açıqladı. İsrarlıyam, hələ ki sözümdən çıxmamışam. İndi gələk elə bir təklif olsun ki də, yəni dəhşətli bir təklif olsun, bəlkə düşünərəm, amma inanmıram. Ehtiyac yoxdur, yəni çünki özüm oxuram, effektin görürəm. Mənə lazım. Mən tək səni sevirəm, sevəcəyəm, səninlə Elə 2-3 mahnı istəyirəm ki, klipləndirəm. Məsəl üçün, Yalnız Səni Gözlədim çıxdı Dilarə ilə. Ardınca Qızım çıxacaq, Qızım mahnısı. O da klipi ilə olacaq. Qızım mahnısının klipindən sonra 3-cü bir mahnı gəlir, yaya yaxın. Görürsünüz, 3-4 aya 3 dənə klip çıxardıramsa, yaxşıdır. Hə, nəhayət ki, Dilarə Kazımova da gəlib çıxdı. Murad, deyəsən Dilarə ilə sözləşib, təxminən bir-birinə bənziyən paltarlar geyinmişsiniz. Dilarə Kazımova! Gördünüz ki, geyimlərimiz də bir uyğundu, amma heç danışmamışdıq. Yəni, bu təsadüfən belə onu. Amma bugün biz qarşı, qapqara. Mən də bugün siyomqada ona görə mən belə qara geyinmişəm, amma bu bir təsadüfədir. Mən də, tam təsadüfədir. Biraz çəki almışam, açın deyim, gizlətməyə çalışam, amma Zülfiyə Xanbabayeva sayığı xalatlarla gəzirəm. Biraz özümü qaydaya salım, istədim kimi geyinəcəm. fevral üçün qaçaraq-qoparaq Yalnız Səni Gözlədim mahnısını hazırlayıb, klip formasında təqdim edən müğənnilər, sən demə bu ifanı sevgililərin himni etmək istəyirlərmiş. Niyə biz mahnını biraz tez elədik? Ona görə ki, 14 fevral üçün biz sürpriz eləmək istəyirdik. Sevgilər himnik olsun. Cütlük seçəcək və ən gözəl video bizdən sürpriz götürəcək. Bəli, cütlülük. Mahnı qoğasınlar, video çəksinlər, love story video çəksinlər. Love story çəkin, video çəkin və qoşulun bizə. 14 fevral nə eləyə bilər? Çox qəşəm bir şam yeməyi. Dilarə və Muraddan. İnformasiya nə mənim İnstagramda, Muradın da İnstagramında var. Ona görə qoşulmaq istəyirsinizsə, onda bütün şərtləri zəhmət olmasa oxuyun. Murad Arif mahnını adını çəkmədiyi bir filmin soundtrack-ı olaraq düşünsə də, sonradan nə baş verdi ki, Dilarə onunla razılaşmadı. Mən bir də kinoya soundtrack olmalıydı. Mən də deyirəm ki, ay nə yaxşı da, hazırdır da, ay Dilarə, deyirəm Dilarə, bizə pulsuz klip çəkəcəklər də, sadəcə kino soundtrack olsun. Dilarə kinonun treylerinə baxdı, deməyin də hansı filmdir, o artıq işıqızı görüb. Mən dedim ki, mən prosto biraz görmürəm bu mahnını orada. Yox, elə demədim, biraz başqa cədək. Dedim, nə? Bu nə treylerdir? Bu nə kinodur? Biz də sonda hər iki ifaçıya hər zaman uğurlarının bol olmasını arz edirik.